Sıra gəlib çatdı anonsunu etdiyimiz reportaja. Mənzil kommunal istismar sahələrinin ləğv olunması yenə də gündəmə gətirildi. Xalq arasında JEK kimi tanınan bu qurumlar ləğv olunarsa onların funksiyası hansı quruma həvalə ediləcək? Ən əsası yeni qurum əhaliyə daha keyfiyyətli xidmət göstərə biləcəkmi? Yoxsa elə köhnə hamam, köhnə tas olaraq işləməyə davam edəcək? Bax, bütün bu suallara müxbirimiz Rəşad Vəkiloğlunun reportajından cavab tapacaq. İzləyək. Paytaxtdan Bakı şəhər icra hakimiyyəti həm də yerli rayon icra hakimiyyətlərinin tabeliyində yüzlərlə mənzil kommunal istismar sahələri var. Əsasən təsərrüfat hesabından maliyyələşən və əhaliyə yaşayış yerindən araçların verilməsi, mənzil pullarının toplanılması, binalarda cari təmir işlərinin görülməsi və ərazilərin təmizlənməsi üzrə xidmət göstərən bu qurumların illərdir ki, ləğv olunması gündəmdədir. Bəs mənzil kommunal istismar sahələri ləğv olunacağı təqdirdə onların fəaliyyəti hansı quruma həvalə olunacaq? Mənzil kommunal istismar sahələrinin ləğvi 2022-2026-cı illər üzrə Azərbaycanın sosial-iqtisadi inkişaf strategiyasında yer alıb. Ölkədə hazırda 200-ə qədər mənzil kommunal istismar sahələri mövcuddur. Bunlardan 156-sı paytaxtın payına düşür. Ümumilikdə isə bu qurumların paytaxtda mövcud olan 11 mindən çox yaşayış binasının həm sakinlərinə, həm də onlara kommunal xidmət sahələri üzrə bir neçə adda xidmət göstərmək öhdəliyi var. Bəs əhali arasında JEK kimi tanınan bu qurumların ləğv olunmasına sakinlərin münasibəti necədir? Bir fiş olmasa həyatda təmizliyi görürlər, zibilin daşınması, məsələ evlərdə müəyyən olur da bir şikayətinə heç olmasa bir cavab verirlər. Olan işi nədən ibarətdir, bilirsiniz? Niyə bir şey partlayanda, nəsə zibil dağılanda onlara gev müraciət edirik. Məncə olmağı daha yaxşıdır. Ümumiyyət olan fəaliyyətini bilirsiniz? Bəli, bəli. Nə iş görürlər? Nə iş görürlər? Ev pul yığırlar. Sonra? Əsas məsələ ev pul yığmaqdır. Mənzil kommunal istismar sahələri ləğv olunarsa, öhdəlikləri yeni qurum hansı formada icra edəcək? Yoxsa təkcə dəyişilən elə qurumun adı olacaq? Millət vəkili Fazil Mustafa düşünür ki, mənzil kommunal istismar sahələrinin fəaliyyəti 7 bələdiyyələrə həvalə olunmalıdır. Əhaliyə göstəriləcək xidmətin keyfiyyətini əsas götürərək, bələdiyyələrin inkişafı prioritet məsələ olmalıdır. Biz mənzil istismar kontorlarının əslində indi bir arayış verən qurumdan, bir də vətəndaşlara hansısa şəkildə ödəniş yığan bir quruma çevirmişik. Amma faktik xidmət deyəndə deyirlər, bizə büdcədən pul ayrılmır. Və büdcədən pul ayrılmırsa, onda siz necə xidmət göstərə bilərsiniz? O baxımdan da məncə burada sistemli yanaşmaq lazım. Onu ləğv eləyirsənsə, hansısa bir qurumu, xüsusilə də bələdiyyəni dirçəkməlisən ki, vətəndaş xidmətsiz qalmasın, vətəndaşa keyfiyyətli xidmət göstərmək mümkün olsun. Məsələ ilə bağlı fərqli fikir də mövcuddur. Bunların ləğv olunması mümkün deyil. Ona görə ki, buna alternativ elə bir qurum yaranmayıb ki, buna xidmət göstərsin. Bu JEK-lərin hamısı əhaliyə xidmət göstərmək üçündür. Və onların zibillərinin vaxt-vaxtında daşınması, ərazinin süpürülməsi, eyni zamanda və onlara göstərilən xidmətin yüksək səviyyədə olmasından ibarətdir. Amma bu qurumları təkrar alternativ bir qurum olmasa, bu JEK-lərin ləğv olunması hal-hazırda mənə elə gəlir ki, məqsədə uyğun deyil. Xatırladaq ki, mənzil kommunal istismar təhsil sektoru elə sektordur ki, burada əlavə 1 manat belə vəsait təhsilə xeyir verə bilər. Məktəblərdə pul yığımlarının olması qeyri-qanunidir. Bu cəmiyyətin xroniki problemidir. Mən oxuduğum müddət heç bir müddə nəzərdə tutulmur. Rəşad Vəkiloğlu, İbrahim Orucov, Space Xəbər.